Bakı Ağır Cinayətlər Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi həbsdə olan Polkovnik Zaur Mirzəyevin cinayət işi üzrə məhkəmə iclası keçirilib. Hakim Məhəmməd Əkbərovun sədrliyi ilə başdan qapalı iclasda prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Zaur Mirzəyev elan edilmiş ittiham üzrə özünü təqsirli bilmədiyini deyib. Prosesdə zərər çəkmişlər və şahid qismində dəvət olunan şəxslər də iştirak ediblər. Zərər çəkmiş qadınlardan biri qısa ifadə verib. Növbəti məhkəmə iclası yanvar ayında keçiriləcək. Qeyd edək ki, Zaur Mirzəyev bu ilin avqustun 17-sində saxlanılıb və məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. O, Cinayət Məcəlləsinin 166.2.1-ci şəxsi həyatın toxunulmazlığını pozma, 242 pornografik materialları və ya əşyaları qanunsuz yayma, 309.2-ci vəsifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunur. İttihama görə Zaur Mirzəyev xidməti kompüterində xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək İş otağında intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb, hazırlanmış qanunsuz pornografik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrinin yayılmasına səbəb olub. Zərər çəkmiş qismində iki qadın və Fövqəladə Hallar Nazirliyi tanınıb.